Real Televiziyasının Rusya bürosu efirdədir. Bugün Moskvada Rusiyanın Xarici İşlər Nazirliyinin qəbullar evində Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov və İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif arasında görüş keçirilir. Görüşü açan Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bildirdi ki, Rusiya tərəfi Qarabağ məsələsində İranla dialoqu dərinləşdirmək niyyətindədir və Rusiyanın Xarici İşlər Naziri nəzərə çatdırdı ki, görüş çərçivəsində həm regional məsələlər, həm Fars körfəzində durum, Əfqanistan probleminin həlli və İranın nüvə proqramı ətrafında hərtərəfli birgə fəaliyyət planı müzakirə olunacaq. Öz növbəsində İranın Xarici İşlər Naziri isə qeyd etdi ki, Dağlıq Qarabağ münaqişəsinin sona yetməsi sevindirici haldır. Çünki bu münaqişə Rusiya ilə İranın qonşuluğunda baş verirdi və insanlar həlak olurdu. Bundan əlavə İranın Xarici İşlər Naziri qeyd etdi ki, bu görüş əsnasında Rusiyanın, Azərbaycanın və Ermənistanın liderlərinin birgə imzaladığı razılaşmadan irəli gələn məsələlərin həlli də müzakirə olunacaq, həmçinin regional məsələlər də gündəmə gətiriləcək. Və qeyd edim ki, görüşün sonunda mətbuat konfransında keçiriləcəyi nəzərdə tutulub. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.